evdə təmir gedir, ona görə izləyicilərimiz yəqin səliqəsizliyə görə bizi biraz bağışlayarlar. Təmir gedir deyim, biraz kök sökümümüz var. Thank you.
Çarşamba. Limon şirniyyatı hazırlayırıq dostlar. 2 ədəd limonu tiyorkadan keçdik. Həm qabığı ilə bir yerdə. Stəkin yarım şəkər tökürük. Xəmirimizi hazırlayana kimi bunu dondurmaya qoyduq. İyisin ama ben onu. Bu kadar köşene kulağım bir yıl. Beş stəkan unu, 300 qram kərə yağıdır. Yəni əridilməmiş yağ. Thank you.
Balık da var mı? Varsa geçecek. Dosta üzürü sayın, törfekünüktü bu günlerim. Bir neçə gün çəkilişimiz belə səliqəsiz olacaq. Biraz limon dişi yedir. İki yumurtanın sarısıdır. Bir də zəhrə gətirsin. Bir stəkan qatıqdır. Bir çay qaşığı, çay sodasıdır. Dəmir qoy sən. Hissəyə bölürük. Və qoyuruq. Maşallah, görünür güzeldi. Thank you.
Hint var, kesri. Gəlin yemək yiyin, ay Samir. Gəlin yemək yiyin. Thank you.
Yiyeceğimiz geldi. Şekerim yok daha. Buyurun. Canım çatçı. Ağırlı kızım. Burada ne yapıyorsun? Marallar maral değil mi? Akan uçak. Arka gel. Babam mı çağır? Akraya kalmış gel.